Mayın 24-də Binəqədi rayon məhkəməsində hakim Hüseyin Səfərovun sədrliyi ilə Vəkillər Kollegiyası rəisiyyət heyətinin Osman Kazımovun Vəkillər Kollegiyasından xaric edilməsi bu iddiaya qarşı Osman Kazımovun verdiyi qarşılıqlı iddia və müstəqil tələb irəli sürən üçüncü şəxsin iddiası əsasında məhkəmə prosesi keçirilib. Osman Kazımov Vəkillər Kollegiyası rəisiyyət heyətinin səlahiyyət müddətinin 2009-cu ilin noyabrında bitdiyini və bu qurumun qəbul etdiyi qərarların əsası olmadığını bildirib. Hakim Hüseyin Səfərov iddiaçılardan məhkəmə araşdırması üçün tələb olunan bir sıra sənədləri məhkəməyə təqdim etmələrini tələb edib. Növbəti proses 12 iyul saat 11:00-a təyin edilib.